Ve aleykum selam rahmetullah. Kardeş sual verir, deyir ki, yani imam ehsanı getirirler bize. Kapı qonşular, qohumlar. O imam ehsanı yemek olar mı? Ümumiyyətlə, ehsana gelince ise, ehsan verilmesi dinde bidətdir. Yani ölü için ehsan vermek ne Kur'an'da, ne sünnede varid olmayıb. Ve bu bakımdan da ilk önce onu qeyd edir ki, fərq yoxdur, imamlar olsun, peyğəmbərlər olsun, övliyalar olsun və ya tək sıra bir insan olsun, ölün adına ehsan vermək bidətdir. Amma ki, qalsa ki, sırf imam ehsana gəlincə isə, bəli, imam ehsanda sıradan bir insan üçün verilən bidət hökmündədir. Yəni, ondan yemək düzgün deyil. Əgər sizin qapınıza kimsə gətirirsə, əgər siz kasıb miskinsinizsə, ondan başqa yiyəcək bir şeyiniz yoxsa, ondan yiyə bilərsiniz. Yox, əgər sizi yiyəcək bir şeyiniz varsa, sizdən daha kasıb insanı onu sədəqə edə bilərsiniz. Onu sədəqə edə bilərsiniz. Çünki pişirilən yeməklər halaldır, amma bidət mərasimi ilə pişirildiyi üçün, yəni bidət sayılır. Yoxsa ki, yeməyin əsli halaldır. Burada həmçində başqa bir məqam da ortaya gəlir ki, yəni əslində kimlərdir o imamlar üçün ehsanlar verən, ehsanatlar verən? Əslində biz o insanların halına baxsaq görərik ki, o insanlar, belə deyim, dəfələrlə həccə gedənlər, Kərbalaya gedənlər, Məşədiyə gedənlər, özlərinə həci deyə çağırılmağını istəyənlər, Məşədi filankəs, Kərbalay filankəs, Kəbləy filankəs deyə adla çağırılanlar, öz adlarının qabağını hökmən bu ləqəblər, bu vəsfə olmalıdır, bu rütbə olmalıdır, yoxsa ki, onlar elə belə qəbul eləmirlər. Tam ki, birinin adı Dadaş Həsənsə, deyəndə Dadaş Həsən deyir, öyle deme, Kəbləy Dadaş Həsən denən. Və ya da filan Kəbləy, və ya da filan, nə bilim, Həci filan kəs denən. Əslində, baxsa görsək ki, o cür insanlar insanların canını, qanını soğuraraq, yəni borc verib, faizlə pul verirlər insanlara, sələmçilə pul toplayırlar, ticarət edirlər, insanların qanını soğururlar. Yəni, nisiyə verirlər, nə bilim, yükləyirlər, hətta evlərin müsadirə edirlər. Yəni, nə mülkləri talayırlarsa talayırlar insanları. Yəni, ticarət yolu ilə, sələmçilik yolu ilə, ondan sonra nə bilim, işlədirlər qapılarında pullarını vermirlər. Ondan sonra adlarından, öz statuslarından istifadə edib, yəni, belə deyim də, insanları mədəni suda soyğunçuluq edirlər. Ondan sonra isə yəni bu adları qazanlar Məşədi, Kəbləy, Filankəs və s. Sonra isə ildə bir dəfə deməli Məhərrəmlik günlərində bunları nədənsə imamlar yadlarına düşür. İmamlara 3 verirlər, 7 verirlər, 40 verirlər. İmamların xeyri üçün onlara güya ki, savab olsun deyə ehsanatlar eləyirlər, havayı çörəklər paylayırlar, çay paylayırlar, həmin filan şey paylayırlar ki, həci filan kəs verdi, həci filan kəs verdi. Yəni, bütün bunlar hamısı məvhumat və xurafatdır. Yəni, bunun dində heç bir əsli filanı yoxdur. Yəni, ildə bir dəfə imama 2-3 gün ehsan verməkdənsə, elə il boyu kasıb və fəqirlərin, fuqaraların qanını, canını soğurmayıb, verdiyiniz puldan bir qismini onlara keçsəydiniz, halallığı versəydiniz, borca görə evlərini satdırmasaydınız, borca görə tutdurmasaydınız onları, borca görə əziyyət verməsəydiniz, Məşədi Kəbləyi adı ilə insanları da başlarını açmadığınız oyunlar qalmayıb. Yəni, ehsanat verməkdənsə, elə məhz o kesə biləcəklərinizi insanlara keçsəydiniz, vallahi billahi bu verdiyiniz ehsanatdan qat-qat üstün sayılır. Ona görə ki, əslindən imamlar üçün verdiyiniz ehsanlara belə imamların ehtiyacları yoxdur. Çünki Kərbala günündə, Kərbala döyüşündə şəhid olan Əhl-i Beytin insanları Allahın izni ilə, inşallah ki, Allahın izni hamısı şəhidlərdən və cənnət əhlindəndir. Onlar üçün ağlamaq, üz gözünü cırmaq, saçını yolmaq, səhnələr quraşdırmaq, ondan sonra nə bilim, ehsanatlar vermək onlar və yaxud vallahi, billahi, tallahi onların buna ehtiyacı yoxdur. Onlar Allah subhanədən verdiyi ən yüksək məqama çatıblar. Amma sizin zülm elədiyiniz insanlar, yəni o adlar ki, almışsınız Məşədi, Kərbalayı, Kəbləyi, ondan sonra nə bilim, Həci filankəs, nə bilim, filankəs, filankəs. Bax, o adları hansı pulla, o pulu necə qazanmışsınızsa, bax, o pulları qazandığınız insanlara yaxşılar eləsəydiniz,
Evi olmayan ev köməkliyisə eləsəydiniz, damı olmayana dam vurardınız. Bir balaca borcu olan kimsə tutturursunuz, eləyirsiniz, nə bilim, torpağın nəyindən alırsınız, mülkün nəyindən alırsınız, gedib qapısından qoyun quzusunu götürürsünüz, nə bilim, soyğun çıxırsa torpaq sahələrini əlindən alırsınız. Bax bunları eləməkdənsə, vallahi elə o kasıblara, miskinlərə əff edib borcunuzu keçsəydiniz, heyvanatların özlərini saxlasaydınız, vallahi onların savablaşması üçün daha çoxdur. İndi siz özünüz fikirləşin ki, bu cür insanların zülmdən, haqsızlıqla əllərində topladıkları o pulun hesabına məsum saydıkları imamlara verdikləri ehsanatlar düzgündürmü? Yəni bu cür ehsan ümumiyyətlə Allah dərgahında qəbul olan ehsandırmı?